Növbəti misal çəkəcəyimiz sahabə Əbu Muhammed Talha ibn Ubeydullah radiyallahu anhdır. Bu sahabə də İslam dinini ilk əvvəl qəbul edənlərdən və cənnətlə müjdələnmiş 10 nəfərdən biridir. Bu sahabə çox varlı və olduqca səxavətli bir insan olmuşdur. Vaxtaşırı kasıbları öz evinə aparar, bir gün, üç gün, bir həftə, aylarla evində qonaq saxlayar, onlara yemək, içmək verərdi. Abdullah ibn Şəddad radiyallahu anh rəvayət edir ki, Bənu Uzra qəbiləsindən 3 nəfər Peyğəmbər sallallahu aleyhi və sələmin yanına gəlib İslam dinini qəbul etdilər. Sonra Peyğəmbər sallallahu aleyhi və sələm sahabələrinə kim bu qardaşlarımızı öz himayəsinə götürə bilər dedi. Və Talha ibn Ubeydullah bu işi öz boynuna çəkdi. Bir müddət sonra Peyğəmbər sallallahu aleyhi və sələm ordu hazırlayıb döyüşə göndərdi. Həmin 3 nəfərdən biri onlara qoşuldu və döyüşdə şəhid oldu. Daha sonra Peyğəmbər sallallahu aleyhi və sələm yenə ordu hazırlayıb döyüşə göndərdi. Yenə onlardan biri orduya qoşuldu və döyüşdə şəhid oldu. Üçüncüsü isə yataqda vəfat etdi. Talha dedi, mən yuxuda bu 3 nəfərin cənnətə girdiyini gördüm. Mən yataqda vəfat edənin öndə durduğunu, ikinci şəhid olanın onun arxasında durduğunu, ilk şəhid olanın isə onların arxasında durduğunu gördüm. Bu yuxu mənə qəribə gəldi və mən onu Peyğəmbər sallallahu aleyhi və səlləmə danışdım. Peyğəmbər sallallahu aleyhi və səlləm dedi, səni təəccübləndirən nədir? Allah yanında daim çoxlu təkbir, təsbih, təhlil və təhmid gətirərək yaşayan, yəni hər gün təkrar-təkrar Subhanallahi və elhamdülillahi və la ilahe illallah və Allahu akbar deyə zikr edən kimsədən daha fəzilətli bir kimsə ola bilməz. Yenə bir hədisdə rəvayət edilir ki, bir gün Talha ibn Ubeydullah radiyallahu anhuya Hədramovuddan 700 min dirhəm gətirdilər. 400 kilo qızıla yaxın edir bu pul. Həmin gecə o bərk narahat olduğundan yata bilmirdi. Elə düşünməyin ki, sahabə qorxurdu ki, bu malı gəlib oğru aparar. Ona görə narahat idi. Xeyr, indi görəcəksiniz nəyə görə narahat idi. Zövcəsi soruşdu. Nə olub sənə? Talha dedi. Bayaqdan düşünürəm ki, görəsən, Rəbbinin huzurunda haqq hesaba çəkiləcəyini yəqin bilən adam evində bu qədər pulu ola ola necə rahat yata bilər? İndi zövcəsinin cavabına baxın. Əxlaqa baxın, imana baxın. Dedi, axı niyə sən mömin qardaşlarından geri qalmalısan? Səhər açılan kimi çoxlu camlar və sinilər gətizdirib bu dirhəmləri kasıblara payla. Talha zövcəsindən bu cavabı eşidəndə dedi, Allah sənə rəhm eləsin. Sən həqiqətən də müvaffəqin qızı müvaffəqasan. Qardaşlar, heç bilirsinizmi ərəbcə müvaffəqatun, bint müvaffəq nə deməkdir? Yəni, xeyirxah işlər görməyə müvəffəq edilmiş kişinin xeyirxah işlər görməyə müvəffəq edilmiş qızı. Kim idi bu? Bu qadın kim idi? Əbu Bakr Əs-Siddiq radiyallahu anhının qızı Ümmü Kulsum radiyallahu anha. Nəhayət səhər açıldıqda Talha radiyallahu anhına çoxlu sinirlər gətizdirib bu dirhəmləri mühacirlərin və ənsarın arasında paylaşdırdı. Axıra yaxın zövcəsi gəlib dedi, ey Əbu Muhammed, özümüzə bir şey saxlayacaqsanmı? Talha təbəssümlə dedi, niyə bunu əvvəlcədən demirdin? Yerdə nə qalıbsa, bəsimizdir. Zövcəsi deyir ki, kisənin içində cəmi 1000 dirhəm qalmışdı. Qardaşlar, bugünkü gündə heç evindəki var dövlətinə görə narahat olan bir adama, ərinə bu cür məsləhət verən bir qadına, sinilərlə qızıl, gümüş paylayan birisinə rast gəlmisinizmi? Subhanallah. Bu sahabəyə və onun zövcəsinə, onların imanına bir baxın.
Allah hamımızın zövcələrinə belə gözəl əxlaq nəsib etsin. Və onları itaətkar qadınlardan etsin. Hamımızın adından Allaha yalvarıb, dua edib deyirəm. Rabbana həblənə min əzvacinə və zürriyyətinə qurratə əyunin və cəənlə lilmuttəqinə imamə. Ey Rəbbimiz, bizə gözümüzün aydınlıq olan zövcələr və övladlar bəxş et və bizi müttəqilərə imam et. Talihənin o biri zövcəsi Su'da bint Avf Əl-Murriyyə radiyallahu anh demişdir. Bir gün mən Talihənin yanına gəldim və onun bikef olduğunu gördüm. Dedim, nə olub sənə? Olmaya sənin xətrinə dəymişəm. Talihə dedi, vallahi ki, yox. Sən müsəlman həyat yoldaşı kimi bir nemətsən. Məni kədərləndirən evimdə olan var dövlətimdir. Mən dedim, niyə kədərlənirsən? Götür onu, qövmünə payla. Talihə xidmətçisini çağırıb, bu mal dövləti qövmünün arasında paylaşdırmağı tapşırdı. Zövcəsi deyir ki, onun xidmətçisindən xəzinədə nə qədər pul olduğunu soruşduq. Dedi, 400 min. Hamısını Allah yolunda payladı. İndiki zamanda hansı bir mümin evində olan 400 min dirhəmə, yəni 1200 kilo gümüşə, o dövrün 280 kilo qızılına kədərlənər. Doğrudan da bu çox qəribədir. Həqiqətən də onlar qərib insanlar idi. Xoş o qəriblərin halına. Həsənül Basri rahimehullah rivayet edir ki, bir gün Talhə ibn Ubeydullah radiyallahu anhu özünün torpaq sahəsini 700 min dirhəmə satdı. 400 kilo qızıla yaxın pul edir. Və elə həmin gündə bu pulların hamısını Allah yolunda payladı. İndi gəlin bu sahabənin, belə sahabənin fəzilətindən danışaq. Hədislərin birində rivayet edilir ki, bir gün Rasulullah sallallahu aleyhi ve sellem Abu Bakr, Ömər, Osman, Əli, Talhə, Zübeyr, Səad ibn Əbi Vəqqas, Abdurrahman ibn Əvv və Səid ibn Zeyd radiyallahu anhum Hira dağının üstündəykən dağ silkələndi. Onda Rasulullah sallallahu aleyhi ve sellem buyurdu, sakit ol ey Hira. Həqiqətən sənin üzərində bir peyğəmbər, bir siddiq və şəhidlər vardır. O gündən sonra Talhə ibn Ubeydullah radiyallahu anhu Allah yolunda şəhid olmaq arzusunda olmuşdur. Nəhayət, Uhud döyüşündə o arzusuna yetişməyə can atır. Rasulullah sallallahu aleyhi və sələmin yanında durub axıra dəyə onu qoruyur. Müşriklərdən 35-ini qətlə yetirir. 24 qılınc, ox və nizə yarası alır. Bir neçə barmağını itirir. O gündən həmin əli şil qalır. Həmin döyüşdə ona şəhidlik nəsib olmur. Lakin bu döyüşdə Allahın Rəsulu sallallahu aleyhi və səlləm onu tərif edib deyir, kim yeryüzündə gəzən şəhidi görmək istəyirsə, Talhə ibn Ubeydullah baxsın. Subhanallah, canlı şəhid, təsəvvür edirsinizmi? Canlı şəhid. Ayşə radiyallahu anhə rəvayət edir ki, Abu Bakr hər dəfə Uhud döyüşünü xatırladıqda deyərmiş. O gün Talhənin günü idi. Baxın, bir sahabə digər sahabəni, mömin adam mömin qardaşını necə tərif edir? Abu Bakr Sıddıq kimi sahabə etiraf edir ki, həmin gün Allah yolunda ən çox can fəşanlıq göstərən kəs Talhə ibn Ubeydullah olmuşdur. İndi danışacağım rəvayətdə, baxın görün, onun şücaətkarlığından kim danışır? Bədənində salamat yer olmayan, hər yeri çapıq-çapıq olan, ömrünü ancaq Allah yolunda cihada sərf edən Zübeyr ibnül Avvam radiyallahu demişdir. Uhud döyüşündə Peyğəmbər sallallahu aleyhi ve sellem bir qayanın üstünə qalxmaq istədi. Lakin bunu bacarmadı. Bu vaxt Talhə onun önündə yerə oturdu. Və Peyğəmbər sallallahu aleyhi ve sellem onun köməyi ilə qalxıb
qayanın üstündə durdu. Hədisin izahında deyilir ki, belə etdi ki, həm sahabələrinin halını görə bilsin, həm sahabələri onu görüb onun ölmədiyini yəqin etsinlər və buna sevinsinlər, həm də onun başına toplaşsınlar. Zübeyir ibn-i Ləvvam radiyallahu anh davam edib dedi, onda mən Peyğəmbər sallallahu aleyhi və səlləmin belə dediyini eşitdim. Talhəyə cənnət vacib oldu. Allahu akbar. Fəzilətə baxın. Qardaşlar, dəfələrlə sizə Uca Allahın bu ayəsini oxumuşam. Bir daha xatırladıram. Minəl mümininə ricalun sadəqu mə əhədullaha aleyh fə minhum mən qada nəhbəhu və minhum mən yintazir və mə bəddəlu təbdilə. Möminlər içərisində Allaha verdikləri əhdə sadiq qalan kişilər vardır. Onlardan kimisi əhdini yerinə yetirib şəhid olmuş, kimisi də şəhid olmasını gözləyir. Onlar əhdlərini əsla dəyişdirməyiblər. Rəvayət edilir ki, Talhə ibn Ubeydullah radiyallahu anh demişdir. Sahabələr özləri Rasulullah sallallahu aleyhi və səlləmdən bir söz soruşmağa cürət etməzdilər. Onlar ona olduqca böyük ehtiram göstərir, həm də ondan çəkinirdilər. Odur ki, onlar hərdən, bədəvlərdən birinə deyərdilər. Get Rasulullah sallallahu aleyhi və səlləmdən filan sözü soruş. Yenə bir gün bədəvlərdən birinə dedilər. Rasulullah sallallahu aleyhi və səlləmdən soruş görək. Uca Allahın ayəsində onlardan kimisi əhdini yerinə yetirib şəhid olmuşdur deyildikdə kimlər nəzərdə tutulur? Bədəvi bu sualı Rasulullah sallallahu aleyhi və səlləmə verdi. Lakin o ona cavab vermədi. Bədəvi bir də soruşdu. Rasulullah sallallahu aleyhi və səlləm yenə cavab vermədi. Bu vaxt mən əynimdə yaşıl cübbə məscidin qapısından içəri daxil oldum. Rasulullah sallallahu aleyhi və səlləm məni gördükdə dedi. Əhdini yerinə yetirib şəhid olmuş kəslər barədə soruşan adam hanı? Bədəvi, mən buradayam ya Rasulullah deyə cavab verdikdə, Rasulullah sallallahu aleyhi və səlləm məni göstərib dedi. Budur, əhdini yerinə yetirib şəhid olmuş kimsə. Subhanallah, qardaşlar. Canlı şəhid. Yer üzündə gəzən canlı şəhid. Radiyallahu anhum.